Ərc qalasının yıxılması durduruldu. Səccad qoğanı və Əcşar Faradı mübakkatı şəhərdə azad oldular. Həmidanın Əli Sədd köldü. İllik 700 min kümənə icarəyə verilmişdi. Salamlar, hər vaxtınız xeyir. Azərbaycan millətinin Ərc qalasının yanında görən sorumluqlar suçlu ola ola özlərini suçsuz göstərməyə çalışırlar. Cənneyi Azərbaycanın tirəniş simgəsi olan Qoca Ərkin aradan gedilməsi Azərbaycanın milli mədəni fəalları tərəfindən internet və ictimai kanallarda yayılandan sonra qazıntı çalışmaları gecə davam etdi. Ancaq bu çalışmalar Azərbaycanın milli fəallarının gözündən qaçmadı. Ən sonunda İran hökuməti və ona çalışanlar bunun sonudunun nə olacağını bilib və qazıntının durdurulmasına qərar verdilər. Arç qalası haqqında olan məsuluların toplantısında Döwlet Azərbaycan standartı bu qazıntıların durdurulmasından xəbər verdi və əlavə etdi dünən gecədən Miraz Fərhançi sazmanından bir qoruyucu əçib orada müstəqil olubdur. Xatırlatmalıyıq ki, İran hökuməti və ona bağlı olan bəzi manqurd məsulullar Azərbaycanın kimlik, tarix və kültürünü göstərən bənəaların yığılıb və aradan getməsini bilə-bilə göz yumub və ən sonunda millətin etirazını görüb və onun sonucundan qorxduqları üçün gecikdi bir qərar alırlar. Bu arada məsulullardan hər kəs bu barədə cinahsız rolunu oynamaq və müdafiə olan tərəfə keçdiyi halda, bu qazıntıların əsas failləri məqsuddur. Bəhanə qurun və, və sazıman bu qazıntıların arxasındadadır, bilinmir və gizli saxlanılır. Paniranist və Şornist sözdə tarixçi və araşdırmacı bir qrup Türk fraksionunun təşkil olunmasına etiraz etdilər. Məclisdə Türk fraksionunun quruluşu Şornist, Paniranist və hətta Manqurtların etirazlarına səbəb olubdur. Son günlərdə bir neçə şorinist tarixçi, İran məclisi başkanı Ali Larijaniyə məktub yazıb. İran məclisində 100 namayəndə tərəfindən qurulan türk fraksiyonasının oluşmasına etiraz ediblər. Bu qorub öz narahatlıqlarını Türk fraksionunun qurulması haqqında İran'da milli heçtin aradan gedib zəifləməsi və fraksionunun gücünün artması qorxusuna dayandırırlar. Xatırlatmalıyım ki, məclisdə Türk fraksionunun oluşması İran'da türk olan bölgələrin istəklərini dilə gətirmək, menfəətlərin qorumaq və onların haqqlarını savunma məqsədi ilə qurulubdur. Cənubi Azərbaycanın milli mədəni fəalları Səccad Budağı və Əsgər Fərədi vəsiyyə qərarı ilə müvəqqəti şəkildə Təbriz zindanından azad oldular. Cənubi Azərbaycanın milli mədəni fəalları Səccad Budağı, Əsgər Fərədi, Qudratullah Yusəfi, Həsən Heydaryan və Mehdi Ziraət Abanın 9 və 10-da İranın Sipah İttilata qüvvələri tərəfindən tutuqlanıb və Təbriz zindanına göndərilmişdilər. Bu 5 milli mədəni fəalın suçları Rasulbay Razavidən himayət etməçi idi. Səccad Budarev və Əsgər Fərəci Tapriz zindanından 30 milyon tümen vəsiqə qərarı ilə müvəqqəti şəkildə azad oldular. Xəmadanın Əlisət çölünün istifadə edilməsi xüsusi şirkətdən alındı. İran mühasibat divanı datstanı olan Fəyyaz Şocay bir xüsusi şirkətə icarə verilən Əlisət çölü və çevrəsində olan 214 hektarlıq ərazinin divan məhkəməsi qərarı ilə geri alındığını söylədi. Sojay öz sözlərində belə bir icarənin varlığından yeni xəbərdar olduğunu söyləyərək, bu çöklün və onun işlədilməsi imtiyazının illik 700 min tümən kimi gülünc bir məbləğ olduğunu və bu məbləğ qarşılığında Alisat adında bir şirkətə verildiyini söyləyir. O öz sözlərində bu şirkətin sahiblərinin dövlət məqamlarından oluşduğundan xəbər verir. Dağistan bu çölün yalnız belə satışından illik gəlirinin 19 milyard tuman olduğunu söyləyərək, eyni zamanda Əlisət çölünün UNESCO təşkilatı tərəfindən səftd olunmaması ilə xəbər verib və onun nədənini bu şirkətin çölün girişini təxrib etməsi olaraq açıqlayıbdır. Urmiya şəhəri فرمandarı Türk fraksionunun oluşması ilə Türk millətinin istəklərini almaya ümidlüyüb dedi. Urmiya şəhəri فرمandırarı İsna xəbərgözarisinə verdiyi reportajda məclisdə türk fraksiyonunun oluşmasını ümidverici bir gəlişmə olduğunu vurğulayıb dedi. Ümidlüyük çim məntiq və ağıl çərçivəsində Azərbaycan və türk bölgələr istəklərinə yetişə bilsinlər. Bu gəlişmə türklərin və türk bölgələrindəki sorumluuların istiqbali ilə qarşılanıb, ancaq paniranist və şonist qrupların narahatlığına səbəb olubdur. Xatırlatmalıyıq ki, bir həftə öncə şonist və paniranist Riza Çatxodazadə adında biri kitab sərgisində olan türk fraksiyonu başkanı doktor Məhsud Pezeshkiyana tohain və ehanət edərək bu fraksionun qurulmasına etiraz edir. Xəmaleyinin əsçəri məshaviri Yahya Rəhəm Səfave çürdlər aryoyı və dilləri farsdır. Bu natanla əraq çürtləri İrandan uzaq olmamalıdırlar, dedi. Rəhəm Səfavi Novam rayonunun 7-sində Şahid Beşdik Universitetində qurulan jeopolitik toplantıda Quzey Əraq bölgəsində müxtariyyət qazanan çürtlərə İranın yardımlarını və Daiş qarşısında Ərbil şəhərini qorumasını xatırladaraq, "Çürtlər Ariyayı çöklü və dilləri də farsdır və bu nədənlə Əraq çürtləri İrana daha yaxın durmalıdırlar", dedi. Nətagə sə xəbər? İranın Got TV kanalının Türksat mahvarəsindən yayılması Türkiyə dövləti tərəfindən durduruldu. Müzik Qarabağ adlı park Türkiyənin Dənizli şəhərində Xocalı soyqırım xatirəsinə açıldı. Tabrizli Şamşir sporcusu dünyada altın medal aldı. Müzik İranın Hezbe İttihad-ı Millət də biri Əli Şakuri rad Biz türk fraksionunun təşkil olunması ilə mukhalifik dedi. Müzik Donald Trump seçim nəticələrinə görə Amerika prezidenti oldu. Birsonrakı gündəm xəbərədək sağ və salamat qalın.